Baxın, bir tərəf belə olsa, bir tərəflə belə olsa, baxın, işıqlandırma dirəyi var. İndi çeşər adres qəsəbəsində. Baxın. Yəni, ancaq ağaca düşür, ha. Yəni, başqa yerə düşmür zatən. Bax, baxın. İşıqlandırma çalışıblar. Çox təəssüflər, çox təəssüflər, çox təəssüflər, çox təəssüflər olsun. Həqiqətən. Çox təəssüflər olsun ki, Mingəçay şəhəri, Azres qəsəbəsi, Naxçıvan prospektinin üzərində. Bax, baxın, bu maşınların işığı vurur deyənə heyl olur, ha. Bax, baxın. Mingəçay şəhəri, Azres qəsəbəsinin stansiya tərəfdən gələn maşınlar olmasa, yəni bildirmir. Bax, baxın, döndü, çevrildi, getdi. Yəni, baxın, bax, bura Azərbaycan Respublikası, Mingəçay şəhəri, Azres qəsəbəsi, Azərbaycan Bayraq Ordenli Şəhidi. Bayraq Ordenli Şəhidi. Diqqətinizi çəkərəm. 1964-cü ildə anadan olmuş, 1993-cü ildə torpaqlarımızın azadlığında barizədə şəhid olmuş Bayraq Ordenli Cəmil Məhərrəmoğlu Əliyevin. Baxın, abidəsidir. Baxın, bax, heç bir işıq. Bax, yoxdur abidən ətrafında. Amma yəqin ki, bunu bura qurmaqda mənlə başlaşıram ki, Mingəçay şəhər rəhbərliyi gələcəkdir. Hər, nə bilim mən, 20 yanvarda mı, Xocalı hadisələr, 26 fevralda mı, yəni nə baxsa, burada duracaqlar, əl çalacaqlar. Bax, bura, bax, bura. Gül qoyacaqlar, gedəcəklər. Amma bax, baxın ki, bugünkü günü mən buranı çəkirəm ki, bunun faktı budur ki, şəhid abidəsinin ətrafı işıqsızdır. Mingəçay şəhəri. Mingəçay şəhəri deyəndə bu günlərdə olan hadisələrdə nəzər alsaq, görərik ki, Mingəçay şəhəri ümumiyyətcə nur şəhəri kimi sayılır. Baxın, baxın, qaranlıqda qalan şəhid abidəsi Mingəçay şəhəri. Nur şəhərində qaranlıqda qalan şəhid abidəsi. Mövzu budur. Cavab verəcək qurumlar cavabını versin. Azər İşıq olsun. Salih müəllim, mən Azər İşıqın rəsmi səhifəsində şikayət yazdım. Mən deyirlər, niyə vaxta şikayət yazdım. Salih müəllim, yəni, mən burada işlətmirəm bu sözləri ki, sabah mənim üçün məhkəmədə mənim əleyhimə istifadə etməsinlər. Lazımı işləri öz üçün görür. Lazım işləri görür və lazımı, necə deyək, nətər lazım o formada da pul qazanır. Nəysə, bilənlər bildi nə demək istəyirəm. Nur şəhərində, Mingəçay şəhəri, Nur şəhəri kimi adlanan şəhərdə işıqsız qalan şəhid abidəsi budur.